Hardan başlanılır vətən sualına? Vətən uğrunda şəhid qəhrəmanlarımız cavabını öz qanları ilə tariximizə yazdılar. Bugün ölkənin hər şəhərində, rayonunda, kəndində məhz bu qəhrəmanların xatirəsi əbədləşdirilib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin tapşırığına əsasən şəhidlərin adlarının əbədləşdirilməsi ilə əlaqədar görülən işlər çərçivəsində Şəhidlər Abidə Park kompleksində yeni layihə əsasında 1-ci və 2-ci Qarabağ müharibəsinin 256 cəllabatlı şəhidinin xatirəsi böyük qələbəmizə layiq şəkildə əbədləşdirilib. Şəhidlər Parkı Abidə kompleksində ziyarətçilərin hər bir şəhid haqqında kifayət qədər məlumat alması üçün yeni texnoloji imkan da yaradılıb. Şəhidlərin şəkilləri əks olunmuş xatirə lövhələrinin kənarına vurulmuş QR kod vasitəsilə şəhidlərin həyat fəaliyyəti və döyüş yolu barədə onlayn və səsli məlumat əldə etmək mümkündür. Bunun üçün sadəcə telefonu paralel və yaxınlaşdırmaq kifayət edir. Bu günləri müəllimimiz bizi bura gətirdi və burada biz çoxlu şəhidlərimizi tanıdıq. Əvvəllər gəlirdi ki, onlar haqqında yaxşı məlumatlar ala bilmirdik. Amma bu il QR kod vasitəsilə müəllimimiz bizə bunlar şəhidlərimiz haqqında daha çox məlumat verdi. Bu gün burada şəhidlərimizin xatirəsinə inşa edilmiş bu möhtəşəm abidə önündə vətən müharibəsi şəhidlərimizin əziz xatirəsini bir daha ehtiramla yad edirik. Mən ölkəmizin hər yerində olduğu kimi, rayonumuzda da şəhidlərimizin xatirəsi daim əziz tutulur. Onların adı əbədələşdirilir. Qazilər və şəhid ailələrinə xüsusi diqqət və qayğı göstərilir. Dərin minnətdarlıq hissi ilə qeyd edirəm ki, Müzəffər Ordunun Ali Baş Komandanı Cənab Prezident İlham Əliyevin tapşırığı əsasında Cəlilabad rayon icra hakimiyyəti tərəfindən bu Şəhidlər Parkı abidə kompleksi əsaslı surətdə yenidən qurulmuş. Burada xeyli abadlıq tikinti işləri görülmüş, səliqəyə sahman yaradılmışdır. Cəbrayılın, Füzulinin, Qubadlının, Şuşanın, Qarabağın azadlığına, vətənin bütövlüyünün təmin olunmasının simvoluna çevrilmiş şəhidlərin ruhu həm də onların döyüş yoldaşları, müharibə iştirakçıları tərəfindən tez-tez yad olunur. İlqar Mustafayev, Elgiz Abdurrahmanlı, Dünya TV.